Paşa Umudov Xalq Cəbhəsi Nizami rayon şöbəsinin sədri olmaqdan əlavə həm də ictimai əsaslarla mənim sürücüm olub. Mən Umudov Paşa Balamrızaoğlu. Hal-hazırda Bakı şəhərində yaşayıram. 2013-cü ildən Azərbaycan Xalq Cəbhəsi partiyasının üzvü. 2014-cü ildə partiyanın Nizami rayon şöbəsinin sədri. Həmin ilin axırlarında Azərbaycan Xalq Cəbhəsi partiyasının sədri Əli Kərimli sürücüsü işləmişəm. Ona qarşı qurama, narkotika ittihamı irəli sürülüb. 5 ildir təxminən marixuana istifadəçisiyəm. 15 oktyabr tarixində yaşadığım əraziyə yaxın bir yerdə polis əməkdaşları məni saxlayıb, üstümə baxış keçirilən zaman video çəkilişlə, vəkilin iştirakı ilə üstümdən 3 büküm qurudulmuş marixuana çıxdı. Heydər Bayram Hüseyev oğlu 2 il, 3 ildir ki, marixuana qəbul edirəm. Bir neçə dəfə 10 manatdan paşadan nəhş olmuşum. Mən Quliyev Rauf Akifoğlu 2 ildən artıqdır ki, arada bir marixuana çəkmişəm. Xətai rayonunda paşanı tanıyıram. 4-5 ay bundan qabaq, 1-2 dəfə o marixuana gətirib, biz bir yerdə çəkmişim. Mən Məmmədov Mahir Söhrəboğlu hal-hazırda yaşayıram Köhnü Günəşlidə. Nəhşə çəkən adama paşa gətirib gəlib, ondan alıb istifadə eləmişəm.